İsveçrədə Chapel Bridge. Lüsen şəhərində yerləşən bu möhtəşəm körpü 1333-cü ildə tikilib. Bu körpü çarpaz şəkildə Reuss çayını ikiyə ayırır. Kənarları taxtalarla əhatə olunan Avropanın ən qədim körpüsünün qədim tarixi var. Daxildən körpü ölkədə baş verən tarixi hadisələri əks etdirən 17-ci əsrin rəsm əsərləri ilə bəzədilib. Lakin təxmini 20 il bundan əvvəl baş verən yanğında rəsimlərin demək olar ki, hamısı yanıb. Bu yanğında körpünün 3/2 hissəsi və 110 rəsm əsəri məhv olub. Bu rəsimlərin bəzi 1611-ci ilə aid olduğu bildirilir və 25 şəkil ancaq xilas edilib, bərpa olunub. Bir il sonra isə körpü yenidən qurulub. Çin, Chengyang Bridge. Bu körpünü həmçinin külək və yağışda adlandırırlar və Çinin Guangsu əyalətində yerləşir. Dağlar və düyü tarlaları ilə əhatə olunan bu körpü Linse çayının sahillərini birləşdirir. Körpü 1916-cı ildə Çində etnik azlıq olan Dun əhalisi tərəfindən tikilib və 5 ayrı hücrədən ibarətdir. Ənənəvi Çin memarlığı bu tikiliyə möhtəşəm görüntü qazandırır və ən maraqlısı isə odur ki, bu körpünün tikintisində bir mismardan belə istifadə olunmayıb. Körpü sadəcə bir neçə memarlıq fəndləri vasitəsilə quraşdırılıb. İngiltərə, The Gottish Head Millennium Bridge. Körpü 2002-ci ildə kraliça tərəfindən açılıb və Newcastle-da Tyne çayı üzərində yerləşir. Bu körpünü digərlərindən fərqləndirən cəhət onun digər tərəfə dönə bilməsidir. Körpü bir tərəfi üstə çevrildikdə piyada insanlar onun üzərində hərəkət edərək çayın digər tərəfinə keçə bilərlər. Dizayn baxımından bu tikili bir neçə memarlıq mükafatları ilə təltif olunub. Bu körpünü həmçinin gözünü qırpan da adlandırırlar, çünki körpü digər tərəfə çöndükdə sanki göz vurur. Yaponiya, Akashi Kaikyo Bridge. Bu körpü Yapon mühəndisliyinin möcüzəsi hesab olunur və dünyanın ən uzun asma körpü 3911 metr rekorduna sahibdir. Bu təxmini 4 Brooklyn körpüsü uzunluğundadır. Körpü 12 il müddətində tikilib və 1998-ci ildə açılıb. O şəhərin mərkəzi Kobeni Avadzi adası ilə birləşdirir. Maraqlıdır ki, körpü tikilməyə başladıqda dünyanın ən uzun asma körpüsü olmaq iddiasında deyildi. Lakin 1995-ci ildə Kobedə baş verən zəlzələ yeni tikilən körpünün tikintisini dağıtdı və bunun nəticəsində onun uzunluğu 3 futa qədər uzadıldı. Bu zamaya görə o dünyanın ən uzun körpüsü rekordunu qazandı. Körpünün ümumi kanatlarının uzunluğu 300 min kilometrdir və bu kifayətdir ki, dünyanı 7 dəfə yarım əhatə etsin. Şotlandiya, Defalkirk Wheel. Bu körpü tək özünün futuristik dizaynı ilə deyil, həm də dünyada yeganə fırlanan qayıqları yuxarı qaldıran liftə sahib olması ilə fərqlənir. Körpü hər biri 168 metr olan iki keçidli tuneldən ibarətdir və 180 dərəcə dönmə imkanına sahibdir. Aşağı hissədən qayıqlar tunelə daxil olur, cihaz dönür və qayıqları yuxarıda yerləşən kanala qaldırır. İki kanalın mükəmməl birləşməsi və qayıqların bu cür hərəkəti bu körpünün möhtəşəm memarlıq nümunəsidir. Hollandiya, Musus Bridge. Bu körpü göründüyü kimi suyu iki hissəyə bölür və 17-ci əsrdə qalada yenilikçi dizaynı ilə yaradılıb. Daha sonradan körpü bərpa edilib və körpü düşmənlərə görünmədən qaladan çıxış qapılarına qədər uzanmalı idi. Bu səbəbdən də memarlar belə qərara gəldilər ki, körpü suyun içərisində inşa edilsin. Hazırda da körpü demək olar ki, suyun içərisində yerləşir və insanlar heç kimə görünmədən bir tərəfdən digər tərəfə keçirlər. Körpü bütünlükdə ağacdan düzəldilib və tamamilə su keçirməzdi.
Cənubi Koreya, Bampu Bridge. Seulda yerləşən bu möhtəşəm körpü Xan çayı üzərində yerləşir. Ümumilikdə körpü 1982-ci ildə inşa edilsə də, 2007-ci ildə yeni layihə üzrə bərpa edilərək bu günümüzdəki görünüşünü alıb. Memarlar körpünün hər iki tərəfindən axan fontanlar quraşdırmağı qərar aldılar. Fontanlardan bir dəqiqə ərzində 190 ton su tökülür. Gecələr isə xüsusi işıqlar vasitəsilə fontanlardakı su göy qurşağının rənglərinə boyanır. Körpü bütünlüklə poladdan ibarətdir və ekoloji cəhətdən zərərsizdir. Buradakı su mənbəyini çaydan götürür və daimi olaraq dövr edir. 2008-ci ildə körpüdəki fontanlar uzunluğuna görə Guinness-in rekordlar kitabına daxil edilib.